Ben gelmeyeceğim. Ben gelsem namazı kılın geleceğim. Gece. Görmədəki birine... Xoş gördük hər birinizi, dəyərli həmkarlar. Bugün bildiyimiz kimi, dəyərli Ağsaqqal müəllimimiz Şırnağa müəllimi və Nadir müəllimin yubiley yaşını qeyd etmək üçün toplaşmışıq. Əziz Şırnağa müəllim və Nadir müəllim, Allah sizə can sağlığı, uzun ömür versin. Həyatınız həmişə gözəl keçsin, təravətli keçsin. Allahın ən gözəl neməti, ən gözəl günləri həmişə sizin olsun. Sağ olun müəllim. Buyurun, Şırnağa müəllim, sizin təəssüratlarınız. Sağ olun müəllimlər hamınız. Bu dəvəti qəbul edib, Nadir müəllimə mənim yolumuşdu buraya. Həqiqətən bugün mən çox sevinirəm ki, neçə illərdir belə bir tədbir biz keçirtmiyoruz. Nadir müəllimin, Rahim müəllimin, Həmqan müəllimin yanına gələcək. Biz müəllimlər tez-tez belə görüşərdik. Seymur müəllim şəxsən, Seymur müəllim Dova Cavanlı rəhbər edir. Həqiqətən bugün mənim üçün çox sevincli gündür ki, bütün müəllimlər bir ailə kimi yığılıb mənim sevincim, Nadir müəllim sevinci gündən. Allah sizə də ömür versin, 65 yaşı görəsiniz. Amin. Və siz də belə bir tədbir, bayram sayığı keçirəsiniz. Sağ olun, hamımızdan razıyım, çox sağ olun. Təbrik edirəm. Allah sizə can sağlığı, uzun ömür versin. Bəli, səbəbkarlarımızdan biri də Nadir müəllimdir. Nadir müəllim kollektivimizə gələndən toy bayramdır, maşallah. Təbəssümü ilə, zarafatları ilə həmişə. Buyurun, Nadir müəllim. Minnətdaram, var olasın, Fəqan müəllim. Gözəl sözlərə görə təşəkkür edirəm. Həqiqətən, Şenol müəllim, əvvələ mən səni də təbrik edirəm. Səni deyəndə sizi təbrik edirəm. Həmişə sağlam, mənalı ömür yaşayasın, əzizim. Burada da cavan müəllimlərlə baxıram. Allah Teala onlara da gözəl günlər qismət eləsin. Vallahi həyat düzdür, insanlar çalışır, uşaq, gəlin, nə biləm, nəvə falan. İnsanın özündən qiymətli ikinci bir şey yox. O düzdür, o istərlə yaşayır. Biraz o sağlam olanda, biraz işləndən sonra mən arzu edirəm ki, həmişə ayaq üstə olasınız. Həmişə sağlam olasınız. Həmişə öz fikrinizlə dəqiq, dürüst düşünə biləsiniz. Allah Teala sizə bunu nəsib eləsin. Təşəkkürlər. Mən təşəkkür edərəm ki, hələ bu ilk başlanmışdır. Ola bizim qazımız qalsın eləyəndə biraz əlavələr var. Biraz da yaxınlar. Biraz Yes. tam görürəm. Bağrıma basıram. Həmidxan müəllim üçün işim. Mən gedəndə Həmidxan müəllim otu çaldı. 9 lira dərc edir, o isimdən. 11 filmlə var, gəldən var, mən top. Demək, baxmayaraq ki, yaş həddinə çatdıqları üçün kollektivimizdən ayrılıblar, amma yaxşı günlərimizdə, şən günlərimizdə həmişə Rafiq müəllim, Həmidxan müəllim bizimlə inisiativlərini paylaşır. Buyurun, Həmidxan müəllim. Birinci, bu kollektivə öz minnətdarlığımı bildirirəm. Seymur müəllim başda olmağına. Mübaliğəsiz olmasın, məktəbin rəhbəri əgər belə bir təşkilatçılığı təşəbbüs qaldırırsa, bu təqdirə layiqdir. Yəni, çoxdan unudulmuş, necə deyərlər, bizim adət-ənənəmiz vardı, müəllimlər ad günü olanda yığışıb bir yerdə keçirirdik. Çoxdan bu proses dayanmışdı. Diqqətlə qulaq asın. Çoxdan da dayanmışdı. Sağ olsun Seymur müəllim, belə mübaliğəsiz tərif olmasın. Təşəbbüs göstərir, o köhnə ənənəni təzəliyir. Yəni, kollektivi bir yerə yığmaq, kollektivdən bir yerdə oturub, söhbət eləmək, ad günləri keçirmək, məncə bu davam edəcək. Nə qədər can sağlıqlar da var. Birinci növbədə sağ ol Seymur müəllim, sən bu təşəbbüsü qaldırırsan, yəni müəllimləri bir yerə yığmaq, kollektivin özünün böyük, necə deyərlər, müsbət əlamətləri. Xəstə gözəl. Müsbət əlamətləri. Nadir müəllimi, Şırnağa müəllimi, səni qəlbdən təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arzu eləyirəm. Arzu eləyirəm ki, bizdən sonraki müəllimlər də bu 65 yaşı yaşasınlar, ad günləri keçirsinlər, xoşbəxt olsunlar, can sağlığı, hamımıza can sağlığı olsun. Təşəkkürlər. Sağ olun.
xətri hər zaman mən üçün əziz olan dəyərli Rafiq müəllim. Buyurun siz də dinləyək. Nadir müəllim, birinci sən məhdumi təbrik edirəm. Sənə can sağlığı, uzun ömür. Ki, mən də həvədə çıxdığına görə onu da təbrik edirəm. Ona da can sağlığı. Sağ ol, mən sağ ol. Bunlar hamısı uzun ömür, can sağlığı. Sağ ol. İki təşkilatçı kimdirsə, ona da minnətlərimiz verir. Sağ olun. Minnətdaram Rafiq müəllim. Allah sizə can sağlığı versin. Bu il bir müəllimimiz də təqaüdə gedir. Məlik müəllim ibtidai sinif müəllimimizdir. Buyurun müəllim. Neçə beləncə az bir keçir. Sağ olun. Minnətdaram müəllim. Təşəkkür edirəm. Var olun. Allah sizlərə can sağlığı versin. Həmişə yaxşı günlərdə görüşək. Sənin 65 yaşı münasibətilə təbrik edirəm, uzun ömür can sağlığı. Nadir müəllim 68 yaşı var, təbrik edirəm, uzun ömür can sağlığı. O zaman Rafiq müəllimə, Məlik müəllimə 65-ə çatdıqları üçün bir də onları təbrik edirəm. Bundan da gözəl həyat bundan sonra deməli 100 il yaşasınlar inşallah. Əsas demək odur ki, yəni ziyalı olmaq, yəni alim olmaq asandır, insan olmaq çətindir. Sizin bu ailə başçısı kimi, bir insan kimi sizə necə deyirəm, təşəkkür edirəm ki, cəmiyyətdə qazandığınız mövqeyə görə sizə təşəkkür edirəm ki, siz bizim fəxrimizsiniz. Hər bir müəllim həm kollektivin, həm kəndin dirəyidir. Yəni, biz o məktəbin, necə deyirəm, aynasısınız siz. Sizə uğurlar, sizə can sağlığı. Gələcəkdə də müvəffəqiyyətlər, nailiyyətlər. İnşallah Allah qismət eləsin, biz də 65-ci yaşayaq. Sağ ol, Allah təala sizə Sağ ol Seymur müəllim. Təşəkkür edirəm. Təbrik edirəm, inşallah. Həmişə belə tədbirlər, həmişə Xuraman Şah Qurumun tədbirləri keçmək. Əslində Seymur müəllim çox sağ olun ki, təşkilatçılığa görə. Mən üzr istəyirəm, bəzi bir şey də deyil. Xahiş Biz burada olmayan müəllimlərimiz də olur, bizə dərs verən müəllimlərimiz də olur. İtirdiyimiz müəllimləri Allah rəhmət eləsin. Cənnəti məkanı olsunlar. Həqiqətən də bizim gözəl müəllimlərimiz olur. Biz yəni onları unutmamalıyıq. İcazənizlə həmin rəhmətə getmiş müəllimlər, o cümlədən bizim şəhidlərimizin ruhu şad olsun deyim. Bir dəqiqə şükür. Sağ olun, gözəl. Allah rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Sağ olun Seymur müəllim. Diqqətinizə görə minnətdaram. Müəllim, doğrudan. Və bugün istərdik ki, məktəbimizin rus dili müəllimi Şamil müəllimə də söz verək. Buyurun Şamil müəllim. Çox sağ olun Xəzər müəllim. Həmişə kimi gözəl aparıcılığınız var. Yaxşı reqlement qoyursunuz. Öncəlikdən təbrik edirəm səbəbkarlar üçün. Müəllim, Nadir müəllim. Bu gün məclisimizdə iştirak edən təqaüddə olan müəllimlərimiz, Həmidxan müəllim. Xoş gəlibsiniz, Allah can sağlığı versin. Həmişə şadlıqla görüşürüz sizlərlə. Məlik müəllimə bu il təqaüdə çıxacaq inşallah. Allah can sağlığı versin. Allah bayaq deyildiyi kimi bizə də qismət eləsin. Amin, amin. Çətin olur. Sənin müəllimə sağ olsun ki, o təşkilatçıdan elədi, düşdü qabağa. Çünki bəs belə lazımdır. Nazır yardım kollektivə. Mehriban olun. Can sağlığı arzulayıram hər birinizə. Öncəlikdən səbəbkarlara, inşallah Nadir müəllim, Rafiq müəllim, Həmidxan müəllim, Məlik müəllim. İnşallah o pensiyanı 100 yaşda kimi. Sizə də Allah qismət. Sağ olun, minnətdaram hər birinizə. Allah can sağlığı versin. Üzeyir müəllim, buyur sizi də dinləyək. Alabatlar bir gündür, elə bir gündür ki, bizim həyatımızda xoş günlərdən biri kimi yadımızda qalan bir günə çevriləcək. İnanıram ki, bugünkü tədbirin əsas səbəbkarları Nadir müəllim, Nadir müəllim,
ad günü münasibəti ilə təbrik edirik. Və demək istəyirəm ki, onlar neçə nəsil, neçə mənim kimi demək müəllimlərin müəllimi olublar. Mənim özüm 30 ildir işləyirəm, amma onlar mənə dərs deyirlər. Allah onlara uzun ömür versin. Bir şagird kimi qəlbində daim yaşayacaqsınız siz. İnanıram ki, yox, yoldaş kimi sonra işləmişim, amma müəllim kimi də yanında qalırsınız. İnanıram. Və əlbəttə ki, digər müəllimlər də var burada. Həmidxan müəllimdir, Rafi müəllimdir. Bunlar da mənim müəllimim olublar. İnşallah Allah onlara da ömür versin. Dua nənəmiz davam eləsin, Gülşah qeyd eləyək. Bir daha təbrik edirəm. Çox mübarək, var olun, uzun ömür, can sağlığı. Sağ olun müəllim. Elməddin müəllim, buyurun. Mən də hər iki müəllimi təbrik edirəm, Nadir müəllimi, Şirnağa müəllimi. Allah uzun ömür versin, can sağlığı arzu edirəm. Çox sağ olun. Mən də təbrik edirəm, həm Şirnağa müəllimi, həm Nadir müəllimi. Uzun ömür, can sağlığı arzu edirəm. Sağ olun, var olun, minnətdaram hər birinizə. Buyur müəllim, Asəf müəllim. Nadir müəllimi, Şirnağa müəllimi. Nadir müəllim. Şirnağa müəllimi təbrik edirəm. Allah sizə uzun ömür versin, can sağlığı versin. Həmişə elə belə yanımızda olasınız, bizə bir böyük verirsiniz. Sağ olun, var olun. Buyurun. Müəllim, təşkilatçılığa da görə sizə təşəkkür edirəm, sağ olun. Bütün müəllimlər dediyi hamısı deyir, mən də arzulara qoşuram, mən də uzun can sağlığı arzulayıram. Təbriklər. Sağ olun, var olun. Dəyərli müəllimlər, mən bir şey xatırladım ki, Allah Teala bizə onu nisbət edib ki, bizi hər halda bir səbəbkar var ki, bir süfrənin ətrafına yığır. Şübhəsiz ki, bu Allahın qismətidir. Tanrının bizə bəxş elədiyi ömürdür, həyatdır və o xoşbəxtlik bizim öz əlimizdədir. Sadəcə bizi bir-birimizə bağlayan o münasibətlərdir, xoş münasibətlər. Çaydır, bunlar yeməkdir, bunlar hamısı bir bəhanədir. O səmimiyyətin, o ünsiyyətin qorunub saxlanması üçün. Səmimiyyəti qazanmaq, ünsiyyəti, münasibəti qazanmaq çox çətindir, amma onu pozmaq çox asandır. Sizə hər zaman bir-birinizlə mehriban, səmimi münasibətlər arzulayıram. Allah sizə can sağlığı, uzun ömür versin. Həyat etibarsızdır, ömür vəfasızdır, amma ömürdən geri qalan bizim qazandıqlarımızdır. Məhz bu günləri mən həqiqətən fəxr eləyirəm ki, müəllimlik 20 ilə yaxındır ki, bu pedaqoji fəaliyyətdəyəm, amma bu müddət ərzində Şirnağa müəllim kimi, Rafiq müəllim kimi, Məlik müəllim kimi, qocaman müəllimlərimizlə eyni, necə deyim, eyni məsləyi paylaşdıq, eyni onlardan məsləhət aldıq və buna görə də çox sevinirəm. Allah sizə can sağlığı versin, Allah sizə uzun ömür versin. Nə yaxşı ki, yolumuz bir yerdən düşdü, sizinlə bir məktəbdə işlədim. Allah ömür versin. Sağ olun. Sağ olun.